etmək olar. Şu ikinci rəkətdə təşəhhüd hara qədər deyilir? İkinci rükətdə təşəhhüdün özü deyilir. Təşəhhüd hara kimi tam deyilir təşəhhüd. Ət-təhiyyətü lillah. Yəni, soruşmaq ki, salavat da ona aid deyə yox. Aydın, əgər bunu soruşmaq istəyirsə, ikinci rükətdə salavat deyilmir. Yalnız təşəhhüdün özü deyilir. Məsələn, dörd rükətli namazda, ikinci rükətdə sən təşəhhüdə oturursan. Hə, Yunus? Nə oxuyursan? Ət-təhiyyətü lillah və salavatü və tayyibətü. Səlamu aleykə, eyyuhən nəbiyyü və rəhmətullahi və barakatuhu. Səlamu aleynə və alə ibadillahi salihin. Əşhədu ən la ilahə illallah və əşhədu ənə Muhammedən abduhu və rasuluhu. Təşəhhüd budur. Peyğəmbər sallallahu aleyhi və səlləm öz sahabələrinə bunu öyrədi. İkinci rükətdə bura qədər oxuyursan. Amma salavata keçmək, Allahümə salli alə Muhammed və alə əli Muhammed, kəmə salleytə alə İbrahimə və alə əli İbrahimə innəkə həmidun məcid, bu oxunmur. Salavat oxunur yalnız dördüncü rükətdə, yaxud üç rükətli namazın sonuncu rükətində, məğrib namazında məsələn, sonuncu rükətdə salavat oxunur. İkinci rükətdə yalnız təşəhhüd oxunur. Bu, cümhur alimlərin görüşüdür və səhih olan da budur.